Əslində, üçüncü hissəyə başlayanda anonsunu verdiyi içməli su layihələrlə bağlı, hansı ki, bir neçə gün əvvəl Prezident İlham Əliyevin başçılığı altında bir müşavirə də keçirildi. 2022-ci ilin birinci rübünün sonlarına dair və burada da su ehtiyatlarından səmərəli istifadə məsələsi vurğulandı. Yeni içməli su mənbələrinin axtarışı ilə bağlı müvafiq tapşırıqlar da verildi və buradan yola çıxaraq biz bu mövzunu qabardıb, işıqlandırıb, müzakirə eləmək istəyirik. Müxtəlif suallarımız var. Azərbaycanın içməli su ehtiyatları ilə bağlı, mənbələri ilə bağlı işğaldan azad edilən ərazilərdə çaylarımız ki var, onlardan potensial olaraq necə istifadə edə bilərik? Studiya qonağımız və birbaşa bağlantıda olan qonaqlar bu sualların hər birini cavablandıracaqlar. Ekologiya və Təbii Sərvətlər Nazirinin müşaviri Rasim Səfdərzadə studiyamızın qonağıdır. Rasim bəy, xoş gəlmisiniz. Eyni zamanda birbaşa bağlantıda Kənd Təsərrüfatı Nazirliyinin torpaqdan istifadəyə nəzarət şöbəsinin müdiri suvarma və içməli su layihələrindən danışacaq bizə. Bu istiqamətlərdə sualımız olacaq. Eyni zamanda Azərbaycan Meliorasiya və Su Təsərrüfatının şöbə müdiri Məmməd Əsədovla da biz birbaşa bağlantıda söhbət eləyəcəyik. Məmməd bəy hazırda bizi gözləyir. Salamlayaq. Hər vaxtınız xeyir olsun. Məmməd bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Biraz sonra sizə sualımızı ünvanlayacaq. Mən Rasim bəy ilə söhbətimizə başlamaq istəyirəm. Rasim bəy, 30 ilə yaxın vaxt ərzində erməni silahlı qüvvələrinin işğalı altında oldu bizim torpaqlarımız və ekoloji terrora məruz qoydular bizim ərazilərimizi. Xüsusən də su mənbələrimizdən və çaylarımızdan söhbət gedirsə, bunu xüsusilə vurğulamalıyıq. Oxçu çay ən çox ekoloji terrora məruz qalan bizim çaylarımızdandır. Hazırda bununla bağlı vəziyyət necədir? Dəyişən bir şey varmı? Çox sağ olun. Birincisi, təmmülə düz buyurursunuz, Cənab Prezidentin də qeyd etdiyi kimi, Azərbaycana qarşı Ermənistan tərəfindən təkcə hərbi, siyasi terror yox, həm də ekoloji terror həyata keçirilib. O cümlədən də ən çox ziyan deyən sahələrdən, sektorlardan biri də su sektoru olubdur. Həm bizim çaylarımıza, ambarların, kanalların, deyək, göllərin ekoloji vəziyyətinə ciddi ziyan vurulub. O cümlədən də hamının, yəni beynəlxalq səviyyədə də diqqət çəkən və hamıya artıq məlum olan siz dediyiniz terror hadisəsi. Çünki Oxçu çayın vəziyyəti, yəni onun filmlərdə, kadrlarda görürük, sarı su axır. Yəni ki, su əvəzinə. Bunun da əsas səbəbi Oxçu çay transferat çaydır. Ermənistan tərəfindən bizim ərazilərə daxil olur və Ermənistan ərazisində Qafanda və Qacaranda orada mis molibden və mis saflaşdırma kombinatları var. O məsələrdə formalaşan sular, toksik sular heç bir təmizləmə keçmədən, zərərsizləşdirmədən birbaşa Oxçaya axıdılmasının səbəbi budur və onun nəticəsində bu ekoloji durumu onun ekosisteminə, biomüxtəlifliyinə ciddi ziyan vurulubdur. Onun tərkibində su və su dip çöküntülərinin tədqiqatları göstərir ki, xüsusən də ağır metalların mis, molibden, xrom, nikel, dəmir və digər çirkləncilərin miqdarı bir sıra hallarda 10 dəfələrlə normaldan artıq olur ki, bu da onun ekoloji durumuna çox ciddi ziyan vurubdur. Hal-hazırda bizim bütün su hövzələrində, bütün çaylarda olduğu kimi xüsusi diqqət bizdə Oxçaya yönəldilibdir. Onların monitoringi mütəmadi keçirilir və o cümlədən beynəlxalq laboratoriya cəlb olunmaqla bu işlər görülür və onun monitoring nəticələri ümumiləşdirilir və gələcəkdə müvafiq fəaliyyət göstərmək üçün toplanır. Biz mövzunu həm də Məmməd bəy ilə davam etdirək. Məmməd bəy, təbii ki, Ermənistanın törətdiyi ekoloji terrordan danışırıq. Bunun nəticəsində çaylarımız, su mənbələrimiz çirklənib və onlardan istifadə, onların mühafizəsi ilə bağlı hazırki tədbirlər bizi maraqlandırır. Bu istiqamətdə hansı fikirlər səsləndirə bilərsiniz? Buyurun, söz sizdədir. Çox sağ olun. Dünən möhtərəm prezidentimizin müşavirədə qeyd edildiyi kimi, işğal zonasında Azərbaycanın çox mühüm həm təsərrüfat obyektləri, həm də çayları, yəni su ehtiyatlarına görə digər regionlarında fərqlənən su ehtiyatları mövcud olmuşdur. Bunlardan mən su təsərrüfat obyektləri haqqında məlumat vermək istəyirəm ki, bizim
607 milyon kubmetre olan 9 su ambarımız, 14 kişi su tutarı, 6400 kilometreden çok bizim suvarma kanalı, 1400'den çok su barsan kurbağı ve diğer mühim tezervat obyektleri almış, mevcut olmuştu. Ama bu 30-50 işgal dövründe bu obyektlerin hamısı qeyd elədiyiniz kimi həm ekoloji terroru, həm hidrodiversiya məruz qalmış, dağıdılmış, texniki xidmət göstərilmədiyinə görə o su ambarının suyundan istifadə edə bilməmişik. Onlar isə erməni qəsbkarları bunu qəsdən də Azərbaycanda su tələbatı az olan müddətdə suyu açmaqla əhalini qorxu içərisində saxlamış və ciddi ziyanlar törətmişlər. Su tələbatı olan vaxtı isə su ambarından suyun bırakılmasını qarşısını almışdır. Çox şükür Müzəffər Azərbaycan ordusunun və Azərbaycan Respublikası Prezidenti Ali Baş Komandanın rəhbərliyi ilə biz bu ərazilərimizi işğaldan azad etmişik. İndi bu su ehtiyatlarımızdan səmərəli istifadə edilmək üçün bizim müxtəlif tədbirlərin həyata keçirilməsinə başlamış. Məhəmməd bəy, gəlin o müxtəlif tədbirlərdən bir neçəsi barədə danışaq. Nəzərə alın ki, vaxtımız çox yoxdur. Qısa vaxt çərçivəsində biz bəzi detalları vurğulamalıyıq. Yəni içməli su ilə bağlı və ya kənd təsərrüfatı ərazilərinin suvarılması ilə bağlı konkret görülən işlər hansılardır? Hansı layihələr gerçəkləşir? Hazırda bu dəqiqə biz su qovşan hidroqovşağının Qasımçay Ağdam rayonunda, Füzuli rayonunda Köndələn çay üzərində 3 dənə su ambarının layihə sənədlərinə hazırlayaraq onun təmir bərpasına başlamaq nəzərdə tutulur. Yaxın günlərdə biz Tendirən Patrasikdəki bu işlərə başlayacaq. Ondan əlavə olaraq biz eyni zamanda bilirsiniz ki, Araz çay üzərində 2 böyük su ambarımız var. Müştərək biz onu istifadə eləməliyik. O sudan istifadə eləmək üçün öz ərazilərimiz, Araz boyu ərazilərimiz işğaldan azad olduğu üçün bizə imkan yaradıb ki, Qız Qalası hidroqovşağından magistral kanalın tikintisini aparaq. Bununla yanaşı Ağdam rayonunda yerləşən Melaraza su təsərrüfatının bərpası və kompleksinin inkişafı üzrə biz tender keçirərək məsləhətçi şirkət seçmişik. Bunu həm Cəbrayıl rayonunda da, həm də eyni zamanda Füzuli rayonunda olan Melaraza su təsərrüfat kompleksinin bərpası inkişafı üzrə layihələrin həyata keçirilməsinə başlamış. Rasim bəy, növbəti sual. Eyni zamanda biz... Bəli, davam edin, fikirlərinizi tamamlayın. Yəni, biz eyni zamanda mövcudlarla yanaşırıq ki, inkişafı üçün, su təsərrüfatının inkişafı üçün tədbirləri də nəzərdə tutmuşuq. Bunlar içərisində biz Bərgüşad və Həkəriz çay üzərində su ambarının tikintisi. Bu nəyə verir? Həkəriz çay üzərində su ambarının tikintisi, yəni öz ərazimizdə formalaşmış təmiz sudur. Bu suyun hesabına götürməklə, su ambarını tikməklə Ağdam rayonunun, eləcə də Araz boyu yerləşən rayonlarının əhalisini təmiz şimali su ilə təmin edə biləcək. Bərgüşad su ambarının tikintisi ilə Qubadlı rayonunda 12 min hektar, artıq suları isə biz onun Qız Qalasından inşa olacaq magistral kanal verməklə Araz boyu yerləşən rayonların 252 min hektar sahədə əkin sahələrinin su təminatının yaxşılaşdırılması və 12 min hektar yeni suvarılan torpağın istifadəyə verilməsinə nail olacaq. Rasim bəy, işğaldan azad edilən ərazilərdə su mənbələrinin, su ehtiyatlarının qiymətləndirilməsi prosesi necə gedir hazırda? Birincisi qeyd etmək lazım ki, işğaldan azad edilən ərazilərdə bizdə əsas 14 çayımız var və böyük göllər orada var, təbii mineral bulaqlarımız var və 26 yataq, su yataqlarımız var, onlara daxildir. Şirin su yataqları, termal mineral su yataqları, mineral su yataqları və s. Biz deməli, həmin ərazilərdəki su ehtiyatlarımızı qiymətləndirmək üçün və dəyişmə tendensiyasını izləmək üçün, hidroloji proqnozlar vermək üçün və həmçinin suyun həm kəmiyyət, həm keyfiyyət göstəricilərindəki dəyişiklikləri izləmək üçün müasir cihazların qurulması işlərinə başlamışıq. Həmin ərazilərdəki 10 çayda 11 müasir deməli, avtomat
hidroloji stansiyalar qurulur bu dəqiqə. Həm məntiqələr yaxın zamanda istifadə verildikdən sonra bizim deyək ki, məlumat bazamızın yenilənməsinə, nəzarət imkanlarının genişlənməsinə, su ehtiyatlarımız barədə dəqiq məlumatların əldə olunmasına, bu da bizim uçotunun qiymətləndirmə aparılmasına bizə yardım edəcək. Eyni zamanda həmin məlumatların hamısının indi bütün ölkə üzrə elektron su xəritəsi yaradılır. İlkin olaraq işğaldan azılmış ərazilərdə bunu artıq biz yaratmışıq. Yəni bütün su hövzələri ilə bağlı məlumatlar GIS formatında, GIS bazasında həmin elektron xəritədə yerləşdirilibdir. O elektron xəritənin faydası nədir? Yəni necə bəhrələnə biləcəyik ona? Elektron xəritədən əslində nə üçün yaradılır? Birincisi qərar qəbul edən insanlar üçün və müvafiq bu sahədə su təsərrüfatı sahəsində çalışan, fəal göstərən qurumların istifadəsi üçün, həmçində şəffaflığın təmin olunması, açıqlığın təmin olunması, məlumatlığın təmin olunması üçün, yəni istənilən adam girib mənbə barədə su, deyək çaydandır, çayın mənbəsi haradadır, hansı istiqamətdə axır, hansı cihazlar, hidroloji qurğular, hansı koordinatlarda yerləşibdir, yəni ki, bütün həmin su hövzələri barədə məlumatlar elektron şəkildə imkan olacaq ki, onlardan bəhrələnsinlər. Əlbəttə, təbii ki, yeni su mənbələri axtarılmalıdır. Bu axtarış davam edir işğaldan azad edilən ərazilərdə də, amma təbii ki, bununla yanaşı sudan qənaətli istifadə məsələsi də olduqca aktualdır. Məhəmməd bəylə bu istiqamətdə danışmaq istəyirik. Sırf sudan qənaətli istifadəni təşviq etmək və bunu reallaşdıra bilmək üçün hansı yeni texnologiyaların tətbiqi nəzərdə tutulub və yaxud artıq o texnologiyalar işləyir? Bildiyiniz kimi 2020-ci ildə möhtərəm prezidentimiz sərəncamı ilə su ehtiyatlarının qarşısını alınmaq və su ehtiyatdan səmərəli istifadə edilmək üçün tədbirlər planı hazırlamışdı. O tədbirlər planında su ehtiyatlarımızın səmərəli istifadə edilmək üçün 10 su anbarının tikintisi, eləcə də 22 ədəd kanallarımızın yenidən qurulması məsələsi baxılmışdır. Müxtəlif strukturlar var. Biz indi işğal zonasında danışsaq, bizim hazırladığımız tədbirlər çərçivəsində biz qarşıya qoymuşuq ki, su içkilərindən səmərəli istifadə edilmək üçün ağırlı su sisteminin tətbiqi məsələsini orada həll edək. Eyni zamanda işğal zonasından azad olmuş ərazilərdə olan su təsərrüfat obyektlərinin bizim digər su təsərrüfat obyektlərinə inteqrasiya edilməsi nəzərdə tutulur. Nəzərdə tutulur ki, bu tədbirlər hesabına həm kanalların müasir tələblər səviyyəsində su içkilərinə qarşı su içkilərinin qarşısını alan tələbin cavab verən konstruksiyalarda kanalların və şəbəkələrin tikilməsi o öz əksini tapıb, o texniki yəni layihələrdə biz bu layihələri həyata keçirəcəyik. Ölkəmizin digər ərazilərində isə biz bilirsiniz ki, bizim Melarasiya su təsərrüfatı obyektlərinin əsasən su təsərrüfat kanallarının 70%-dən çoxu torpaq məzralıdır. Demək olar ki, 30-40% buralarda su içkiləri var. İndi biz yenidən qurma əsasında bu su içkiləri minimuma endirmək üçün müvafiq yenidən qurma işlərinin layihə sənədlərini hazırlayırıq. Eyni zamanda bununla bərabər, yəni kanallarla bərabər yerə su içkilərinin qarşısını alması üçün mütərəqqi suvarma texnikası, texnologiyanın tədbiqində bu böyük rol oynayır su içkilərin qarşısını almaqda. Damcılı suludur, yağış yağdırmadır, digər sulardan tədbiq edilməsi tələb olunur. Bu halda biz su içkilərin qarşısını ala bilərik. Lakin bizdə aparılan indi sahələrimiz çoxlu sayda su istifadəçilərdən ibarət olduğuna görə bu müasir suvarma texnikası, texnologiyanın bu da tədbiq edilməyini çətinlik yaradır. Bu işlərin isə tədricən yəqin ki, müəyyən maarifləndirmə işi aparmaqla torpaq mülkiyyətçilərin bu cür suvarma texnikalarından istifadə edilməsinə təbliğat aparılacaq, stimul yaradılacaq. Məhəmməd bəy,
Təşəkkür edirik biz sizə. Çox sağ olun bizim suallarımızı cavablandırdığınıza görə. Qeyd eləyək ki, Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin şöbə müdiri Məmməd Əsadov birbaşa bağlantıda suallarımızı cavablandırdı. Ekologiya Təbii Sərvətlər Nazirinin müşaviri Rasim Səttarzadə isə studiyamızın qonağıdır. Bəzi məsələlərə aydınlıq gətirdik. Qaldı su anbarları ilə bağlı, xüsusən də azad edilmiş ərazilərdə yerləşən su anbarları və orada toplanan su ehtiyatları barədə danışmaq. Hazırda bizim potensialımız necədir bu baxımdan? Ancaq su anbarları ilə bağlıdırsa, əlbəttə bu Mamed müəllimə olan sualdır, amma ki, mən sizə deyə bilirəm, 9 su anbarı var, Mamed müəllimə onu qeyd etdi, ümumi tutumu 607 milyon kubmetr olan. Və ən əsası odur ki, bizim hal-hazırda həmin ərazilərdə idarə etmə imkanlarımız olmaması nəticəsində Ermənistan tərəfindən həmin sudan biz məhrum olmuşduq. Heç cür istifadə edilmirdi. Amma indi yəni ki, faktik olaraq bizimdir. Hazırda artıq bizim özümüzün çaylarımız, yəni ki, orada bizim özümüzün 14 əsas çayı var. Yəni ki, o su ehtiyatlarından özümüzün bildiyi kimi bayaq qeyd olundu ki, səmrəli istifadə. Sözsüz ki, səmrəli istifadə də olmalıdır, sözsüz ki, alternativ mənbələrdən də istifadə olmalıdır. Hər bir mərhələdə, hər bir deyək, səviyyədə sudan qənaət olunmasının vacibliyi vurgulanmalıdır və s. Amma ki, eyni zamanda həmin ərazilərdə də ki, olan sulardan müxtəlif həm suvarma məqsədləri üçün, Cənab Prezidentin dediyinə görə, orada suvarılan ərazilərin və kənd sərfatının inkişafı nəzər tutulur. Orada məhsuldarlığın inkişaf olunması, artırılması nəzər tutulur. Bunların hamısı su sistemlərinin qurulması, su sistemlərinin inşası, bərpası və su ehtiyatlarının inteqrasiya olunmuş idarə etməsini tələb edir. Və bizim bu qələbəmizdən sonra bütün bu imkanlar bizim əlimizdədir artıq. Yəni ki, biz özümüz o həm içməli su, həm suvarma su üçün, həm digər texniki məqsədlər üçün istifadədə bundan yararlanacağıq. Kənd Təsərrüfatı Nazirliyinin torpaqdan istifadəyə nəzarət şöbəsinin müdürü Firudin Tağıyev də birbaşa bağlantıdadır. Mövzu ilə əlaqədar Firudin bəyin də fikirləri bizə maraqlıdır. Hər vaxtınız xeyir, sizi də salamlayırıq İş Vaxtı proqramında. Hər vaxtınız xeyir, mən də salamlayıram hər kəsi, həmkarlarımı salamlayıram. Xoş gördük. Bəli, aktual bir mövzudur. İçməli su ehtiyatları, eyni zamanda suvarma suyu. Təbii ki, suvarma prosesi üçün kifayət qədər suya ehtiyac olur. Təbii ki, burada da müxtəlif texnologiyalardan istifadənin biz müəyyən zamanlarda şahid oluruq, amma yenə də mövcud problemlər qalmaqdadır. Yeni su ehtiyatlarının axtarışından danışırıq, yeni su mənbələrinin axtarılıb tapılmasından, su ehtiyatlarının dəyərləndirilməsindən. Hazırda sırf suvarma ilə bağlı mövcud reallıqlar bizə nəyə deməyə əsas verir? Təşəkkür edirəm. Təbii ki, kənd təsərrüfatının suvarmasız təsəvvür eləmək mümkün deyil. Xüsusən də Azərbaycanın relyefi, iqlim şəraiti, suvarılan əkinçiliyi sahəsini kənd təsərrüfatı sektorunda daha önəmli edir və bizim demək olar ki, böyük əksər qrup məhsulumuz məhz suvarılan əkin sahələrindən əldə edilir. Suvarmanın günü gündən belə deyək, ehtiyacları daha çox artır və suvarma suyuna ehtiyaclar artmaqdadır. Bunun da səbəbi kənd təsərrüfatının intensiv inkişafıdır. Təbii ki, belə olduğu təqdirdə əlavə su mənbələrinə də ehtiyac duyulur. Bununla bağlı bildirim ki, biz su komissiyasının koordinasiyasından fəaliyyət göstəririk. Bildiyiniz kimi, möhtərəm Cənab Prezidentin 2020-ci ilin aprel ayında həmin aya təsadüf edir. 2 ili tamam oldu artıq bu komissiyanın yaradılmasının. Müvafiq sərəncam ilə su komissiyası yaradılmışdı. Su komissiyasına başnazirin müavini rəhbərliyi edir. Aidiyyatı qurumlar, o cümlədən Kənd Təsərrüfatı Nazirliyi də həmin komissiyada təmsil olunur. Komissiyanın 2 illik fəaliyyətinə nəzər yetirdikdə çox uğurlu bir mərhələ keçmişdi komissiya. Və zaman-zaman biz yeni su resurslarının əldə edilməsi, eyni zamanda infrastruktur problemlərinin həll olunması və bugün kənd təsərrüfatı sektoru üçün ən böyük problem olan itkilərin qarşısının alınması istiqamətində işlər görülür. Çox intensiv işlər görülür. Möhtərəm Cənab Prezidentin cari ilin 3 ayının yekununa dair müşavirədə səsləndirdiyi rəqəmlərdən də göründü ki, artıq komissiyanın fəaliyyəti sayəsində bir çox ərazilərdə, o cümlədən də işğaldan azad olunmuş ərazilərimizdə su infrastrukturunun qurulması, eyni zamanda
artıq orada apardığımız əkinçilik fəaliyyətlərinin daha mütərəqqi metodlarının aparılması istiqamətində tapşırıqlar qarşıya qoyulmuşdur. Rasim bəy, sizinlə davam edəyək söhbətə. Deməli, indi qlobal miqyasda şirin su ehtiyatlarının tükənməsi ilə bağlı bir həyəcan təbili çalınır və bu məsələnin həll olunması üçün mütəmadi olaraq layihələr həyata keçirilir, görüşlər keçirilir və s. və ilaxır. Amma faktik olaraq bu problem bütün dünyada var. Məsələ ondan ibarətdir ki, səmərəli istifadə eləməliyik, qənaətlə istifadə eləməliyik, əlimizdə olan şirin su ehtiyatını qorumalıyıq. Bu istiqamətdə necə davranmağımız tövsiyə olunur? Tövsiyə deyəndə sizin görüşləriniz və həyata keçirəcəyiniz layihələrdən çıxarış eləyərək danışmağınızı xahiş eləyərdim. Çox vacib məsələdir, çox vacib sualdır. Məsələ bundadır ki, bir neçə dəfə də bu qaldırıldı bizim söhbət zamanında bu. Qlobal, siz düz buyursunuz ki, bu qlobal problem, bu Azərbaycan problemi deyil. Qlobal su çatışmazlığı problemi, qlobal iqlim dəyişmələrinin nəticəsində, deyək, son 10 illərdə, deyək ki, Azərbaycanda su ehtiyatları 15% azalıbdır. Bunu ilə bağlıdır, iqlim dəyişir. Buzlaqlar əriyir, qar ehtiyatları azalır. Elə Kür çayı bizim ən böyük su arteriyamızdır. Kür çayının sululuq səviyyəsi son 10 ildə 1961-1990-cı illər o 30 illiyi götürəndə müqayisə eləyəndə müxtəlif deyək ölçmə məntəqələrində 31%-dən 53%-ə qədər azalıbdır. Təsəvvür edin 10 il ərzində. Yəni ki, bu tendensiyanın davam edəcəyi də gözlənilir və burada yeganə deyək, çıxış yolu təkcə əlavə su ehtiyatlarının yaradılması deyil, həm də olan su ehtiyatlarından səmrəli istifadə, qənaətlə istifadə, itkilərin azaldılmasıdır. Mahmud müəllim qeyd etdi, yəni ki, əsas itkilər də bizdə suvarma, irrigasiya sistemlərində, suvarma sistemlərində baş verir. Torpaq kanallardır, açıq kanallardır, onların qapalı kanala keçirilməsi, boru sisteminə keçirilməsi, hər bir bayaq qeyd etdiyi, hər bir səviyyədə, individuum səviyyəsində də deyək ki, suvarma suyunun qənaətini düşünmək lazımdır, içməli suyun qənaətini düşünmək, texniki məqsədlər üçün də istifadəni düşünmək lazımdır. İstifadə olmuş sudan bir də təkrar istifadə olmalıdır. O cümlədən, deyək, tullantı sular təmizlədikdən sonra texniki məqsədlər üçün istifadə oluna bilər, drenaj korrektor sularından təkrar istifadə oluna bilər. Ən əsası isə hər bir istifadə olunan nöqtədə ona qənaət etmək, israfçılığa yol verməmək. Yəni ki, bu bizim əsas devizimizdir. Çünki istənilən, deyək ki, su ehtiyatlarının yaradılması fonunda biz israfçılığın qarşısını almasaq, problemlərin həllinə çox çətin nail olacağıq. Rasim bəy, təşəkkür edirik sizə bugünkü müsahibəyə görə. Vacib mövzular ətrafında müzakirə apardıq. Studiyamızın qonağı Ekologiya və Təbii Sərvətlər Nazirinin müşaviri Rasim Səttarzadə idi. Firudin bəyə də təşəkkürümüz var. Kənd təsərrüfatı sahəsində suvarma ilə bağlı son prosesləri vurğuladı. Kənd Təsərrüfatı Nazirliyinin Torpaqdan İstifadəyə Nəzarət Şöbəsi müdiri Firudin Tağıyevlə də müzakirə apardıq və veriliş əsasında Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti Şöbə müdiri Məmməd Əsədov da öz fikirlərini bildirdi.